havası veriyor. Odessa sərhədçiləri yerli hakimiyyət orqanları hərbi hissələrinin yerləşdirilməsi haqqında kəşfiyyat məlumatları toplayan, həmçinin Odessa vilayətinin əhalisi arasında Rusiya pərəst əhval-ruhiyyəni yaymaq üçün təxribatlar həyata keçirən Rus agentləri şəbəkəsini ələ keçiriblər. İstintaq müəyyən edib ki, cinayətkar qrupun təşkilatçısı fəal Rusiya yönlü mövqe tutub və hələ 2014-cü ildə Uskava Mira adlı siyasi təxribatlarda iştirak edib. Экономист? Собранная.